Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfıra suyu. Ben Azerbaycanlıyım. Gözün aydın Azerbaycan. Bugün en büyük rayonun Səfalı Kəlbəcər işğaldan azad olundu. Bu niskilimiz də milli ordumuz və Ali Baş Komandanın siyasi iradəsi nəticəsində sona yetdi. Bəlkə də 1000 dəfə mən demişəm son 17 il ərzində biz bu işğalla barışmayacağıq. Gəlin bu rayonumuzu yaxşı tanıyaq və tanıdaq. İşimiz maarifləndirməkdir. İşğaldan azad olunan Kəlbəcər rayonu inzibati ərazi vahididir və inzibati mərkəzi Kəlbəcər şəhəridir. Kəlbəcər 1930-cu ildə inzibati rayon statusu alıb. Ölkənin ən yüksək dağ rayonudur. Sənaye əhəmiyyəti olan civə ehtiyatları Kəlbəcər rayonundakı Şorbulaq və Ağyataqda yerləşir. Kəlbəcər rayonu ərazisində sənaye əhəmiyyətli ehtiyatları, onlardan istismar olunan qızıl yataqları, 200 tondan çox olan civə yataqları, mişar daşı istehsalına yararlı tuf yatağı, kərpic istehsalına yararlı gil yatağı, yüngül beton doldurucusu kimi istifadə olunan perlit yatağı, üzlük daş yatağı, qum çınqıl qarışığı yatağı, gözəl dekorativliyə malik olan mərmər yatağı, bir obsidan dəvə gözü yatağı, bir lisvenit yatağı vardı. Sənaye ehtiyatları dövlət balansında qeydə alınan civə yatağı Kəlbəcər Filiz rayonunda yerləşən Levçay yatağıdır. Həmin rayonda yerləşən digər civə yatağının ehtiyatları istismar nəticəsində tükənib. Ölkə iqtisadiyyatına qeyri-neft sektorunun sənaye hissəsinin mədən çıxarma sahəsində metalların, xüsusən də nəcim metalların hasilatı önəmli yer tutur. Kəlbəcərdə olan qızıl yataqları ölkədə bu sahədə yeni inkişaf tempinə səbəb olacaq. Ölkənin yeni qızıl yataqlarının istismara verilməsi gələcəkdə sarı metalın hasilatını nəzərə alsaq, dünya bazarında qızılın qiymətinin qalxması Azərbaycan üçün müsbət tendensiya olacaq. Qızılın etibarlı maliyyə aktivliyinə çevrilməsi prosesi dünyanın siyasi qeyri-sabitliyi dövründə də ya qlobal iqtisadi böhranın fonunda baş verir və son illərdə dünya ölkələrinin hökumətləri valyuta ehtiyatlarında dollar aktivlərinin payını azaldaraq qızılın payını sürətlə artırırlar. Qeyri-neft sektorunda 3 lider məhsuldan biri hesab olunan qızılın ixracı Zəngilan və Kəlbəcər rayonlarının potensialından səmərəli istifadə etdikdən sonra daha da artacaqdır. Kəlbəcərin turizm sahəsinin inkişafı üçün gözəl təbiəti, əlverişli relyefi, zəngin mineral suları dövlət iqtisadiyyatı üçün böyük əhəmiyyət daşıyır. Yuxarı isti su, aşağı isti su kimi böyük müalicəvi, təsirə malik mineral su yataqları da var. Ala göllər, Qara göl, Zalxa gölü və s. gölləri var. Zirvələri Camış dağı 3724 metr və Dəli dağdır 3616 metr. Kəlbəcər rayonu ərazisində yerləşən isti su mineral suları özünün əlverişli qaz və kimyavi tərkibinə, yüksək temperaturuna, böyük təbii ehtiyatlarına görə xüsusilə fərqlənir. Onun suları ilə İnsanın həm xarici, həm də daxili xəstəliklərini müalicə eləmək mümkündür. İsti su bulağı üzərində 80-ci illərdə iri kurort və mineral su doldurma zavodu tikilib. Həmin zavod sutkada 800 min litr su istehsal edirdi. Rayonun isti su qəsəbəsində isti su sanatoriyaları fəaliyyət göstərirdi. Orada hər il 50 mindən artıq insan müalicə olunur, eyni zamanda istirahət edirdi. Bu sanatoriyaların yenidən bərpası və fəaliyyət göstərməsi bura olan turist marağının sayını artıracaq. Kəlbəcər rayonu bir çox turistlərdə maraq yaradacaq tarixi abidələrlə zəngindir.
Burada Alban dövrünə aid xeyli tarixi abidələr var. Əgər dağlar dağıtmayıbsa, qalıbsa. Kəlbəcərdə mövcud olan kilsələr qədim Qafqaz Albaniyası dövlətinə məxsusdur. Bunu təsdiqləyən bir çox tarixi sənədlər var. Bu heç kəsə sir deyil. Sadəcə olaraq erməni dırnaqarası tarixçiləri və saxtakarlar saxtakarlıq edərək qədim Alban kilsələrini erməniləşdiriblər. Öz yazılarını ora əlavə ediblər və bu kilsələri özününküləşdiriblər. Kəlbəcərin Ağdaban kəndinin də qədim Alban tayfasının adını daşıdığı güman edilir. Erməni vandallığı tarixi abidələrimizə zərər vurmaqla öz vəhşiliklərini dünyaya göstərmiş oldular. Sübut etdilər ki, bu tarixi abidələr, bu torpaqlar heç zaman onların olmayıb. Kəlbəcər ərazisindəki qaya üstü təsvirlər Qobustandakı yazılı və şəkilli daşların oxşarı və əkizləridir. Kənd təsərrüfatında əsasən heyvanlarlıq və əkinçilik inkişaf eləyib. Torpaq örtüyünün əmələ gəlməsində relyef və iqlim mühüm rol oynayır. Kəlbəcər rayonunun relyefi də daha çox heyvandarlıq sahəsinin inkişafı üçün əlverişlidir. Yay otlaqları kimi istifadə edilən dağ çəmənlikləri geniş sahə tutur. Rayonda əsasən çimli dağ çəmən və qonur dağ meşə torpaqları yayılıb. Kəlbəcərin orta dağlıq və dağ ətəyi ərazilərində iqlim şəraitinə uyğun olaraq dəmiyə əkinçiliyi, bağçılıq, üzümçülük, tərəvətçilik və tütüncülük inkişaf etdirmək olar. Yüksək dağlıq ərazilərinin əhəmiyyəti ondan ibarətdir ki, iqlim şəraiti və dağ çəmən torpaqlarından yaylaq kimi istifadə oluna bilər. Meşələrin ümumi sahəsi 30 min hektara yaxındır. Sərsəng su anbarı inşa ediləndən sonra 100 min hektar ərazi, heç vaxt suvarılmayan ərazi artıq suvarılmağa başlamışdır. Ağdam, Göranboy, Yevlax, Bərdə, Tərtər və digər rayonlar oradan qaynaqlanır. Mənfur düşmən suyumuzu kəsdi. Yayda suyu kəsirdi, qışda buraxırdı və su basırdı bütün torpağı. Bizə qarşı ekoloji terror təşkil edilir. Bəli dostlar, bugün Kəlbəcər azaddır. Biz Kəlbəcərə qayıtmışıq. Biz Kəlbəcəri dirçəldəcəyik. Yaşasın Azərbaycan, var olsun xalqımız. Dəstək üçün videomuzu bəyənməyi unutmayın. Paşinyan, harda imzalanmışsan sən bu kapitulyasiya aktını? Ancaq məcbur olub, bizim şərtlərimizi qəbul edib, müharibə bir də göstərdi kim kimdir. Ermənistan məğlub edilmiş ölkədir, Azərbaycan zəfər çalmış ölkədir. Kəlbəcər bizimdir, Qarabağ Azərbaycandır.